Qoşulmama hərəkatının Bakıda keçirilən son zirvə görüşünün nəticələrindən biri Prezident İlham Əliyev tərəfindən Afrikanın və inkişaf etməkdə olan kiçik ada dövlətlərinin pandemiyadan sonraki bərpasına iki qlobal çağırışın bəyan edilməsi oldu. Bu təşəbbüsə uyğun olaraq Azərbaycan ilk donor ölkə kimi hər bir qlobal çağırışa 1 milyon dollar ayırıb. Bunu Milli Məclisin sədri Sahibə Qafarova Bəhreyn Krallığında baş tutan Qoşulmama hərəkatının parlament şəbəkəsinin ikinci konfransında deyib. Hörmətli həmkarlar, Parlament şəbəkəsinin Azərbaycan sədirliyi bu iki qlobal çağırışa parlamentlərin dəstəyini təşviq etmək məqsədi ilə pandemiyadan sonraki bərpa üzrə Qoşulmama Hərəkatı sədirliyi tərəfindən irəli sürülmüş təşəbbüslərə parlament dəstək qrupunun yaradılması təşəbbüsünü irəli sürüb. Güman edirəm ki, bu parlamentlərin ölkələrimizi narahat edən məsələlərin həllinə dəyərli töhfəsini təmin edəcəkdir. Spiker həmçinin bəzi ölkələrin yeni müstəmləkəçilik siyasəti məsələsinə də toxunub. Fransanın Qəmər Adaları İttifaqının Mayot adası üzərindəki şəxsi suverenliyini tanımaqdan imtina etməsi, Yeni Kaledoniya xalqının və dəniz aşırı ərazilərdəki digər xalqların hüquqlarını pozması bu təhlükəli tendensiyanın əslində yenidən gücləndiyini göstərir. Hesab edirəm ki, parlamentlərimiz belə rüsvayçı addımların istənilən təzahürünə qətiyyətlə qarşı çıxmalı və bunlara qarşı mübarizədə üz dövlətlərinin hökumətləri ilə səylərini birləşdirməlidirlər. Hörmətli həmkarlar, bugünkü konfrans həm də parlament şəbəkəsinin institusional cəhətdən daha da təkmilləşdirilməsi ilə bağlı fikir mübadiləsinə əsr olunub. Bakı konfransındakı çıxışımda şəbəkənin institusional inkişafının davamlı bir proses olacağını vurğuladım. Beləliklə, bir sıra üz parlamentlərdən irəli sürülmüş müraciətləri nəzərə alaraq Azərbaycan sədirliyi şəbəkənin fəaliyyət modallıqlarına bir neçə dəyişiklik təklif edir. İnanırıq ki, şəbəkənin iş modallıqlarının daha da inkişafı və təkmilləşdirilməsi onun institusional baxımdan formalaşması və effektiv fəaliyyətinin vacib komponentidir. Qeyd eləyək ki, Bəhreyn Krallığında Qoşulmama Hərəkatının parlament şəbəkəsinin ikinci konfransı keçirilib. 20-dən çox parlament sədri və 50-dən çox nümayəndə heyətinin iştirak etdiyi konfrans pandemiyadan sonra bərpa üzrə milli və qlobal səviyyədə göstərilən səylərə parlament dəstəyi məsələsinə həsr olunub.